Məhkəmənin nəticəsi? Məhkəmənin nəticəsi ondan ibarət oldu ki, məhkəmə yenidən növbəti dəfə təxirə salındı. Artıq məndə üçüncü məhkəmə prosesidir ki, bu təxirə salınır. Yəni, insanın əsəblərinin tarıma çəkilməsidir bu. Üç dəfə müraciət eləmişik. Hər dəfə bir problem yaradırlar. İndi də deyirlər ki, dövlət itamçısı, prokuror gəlməyibdir. O nədənlə təxirə salındı məhkəmə prosesi? Niyə? Həddi var, hüdudu var. Yəni, hamımız insanıq və bir belə də yox da, mən müraciət edirəm, mən rəsmi formada müraciət edirəm və həmişə çalışmıram ki, sivil qaydalar əsasında hər bir sözü deyək. Amma insanlarla bu formada mübarizə aparmaqla nəyə nail olmaq istəyirlər, nə dəldə eləmək istədikləri. Mən o qədər təhlükəli adam olmuşam bu cəmiyyət üçün, tutublar, içərdə yatırdıblar, içərdə saxlayıblar. İndi də təzdən çıxandan sonra şərtə azadlıq verirlər və qoymurlar. Bütün hər bir şeyi məhdudlaşdırırlar mənim üçün. Yəni, bu qədər mi davam eləməlidir bunlar? Nə zamana təxirə salındı? Noyabrın 5-nə təzdən təxirə salındı. Yalnız mənim, nədir məsələnin səbəbi, nədir, niyə belədir? Mən birinci dəfə iştirak edirdim. Keçən dəfə, deməli, müddəti dəyişdirdiklərinə görə, mənim başqa prosesim olduğuna görə mən iştirak edə bilmədim. Çünki saat 12-yə qayıtlanmışdı, sonradan vaxtı dəyişdirildi və həmin vaxtda mənim başqa prosesim. Yəni, bildirdiklərinə görə, prokuror dövlət iddiamçısı tərəfindən bu ayizə təqdim olunmalıdır. Amma mən hesab eləyirəm ki, bizim verdiyimiz ərzənin tam qanunun əsasları var. Sınaq müddətində hər hansı bir qanun pozuntusu olmayıb, törədilməyib və onun şərtlərinə uyğun hərəkət oldu, hərəkət edib. Artıq aprelin 2018-ci aprelindən azad olunur, harbası 1-6 aydan yuxarı müddət gedir və bu müddət ərzində Əzorcov tərəfindən yəni, şərti müddətin, şərti cəzanın hər hansı bir qoyduğu tələblərin hər hansı birini pozur. Və belə olan halda hesab edirəm ki, bizim verdiyimiz ərzə məhkəmə tərəfindən təqdim olunmalıdır. Konstitusion normalar var, məhdudlaşdırılır, səhvində problemlər var, xarici ölkəyə bir müayinə olunmaq istəyir. Çünki onun səhvində olan problemlər bizim Azərbaycanda müayinədə keçirmək, müalicəsin təşkil eləmək mümkündür, demək olar ki, qeyri mümkündür. Ona görə də hesab eləyirəm konstitusion hüququdur, onun hüquq və azadlıqların məhdudlaşdırılmasına hər hansı bir səbəb yoxdur, bayaq da qeyd elədiyim kimi, deməli, bu müddət ərzində hər hansı bir tələbləri pozmuyor və icra məmuru da digər orqanlarda polis orqanlarda bunu təsdiq edə bilər və hər hansı bir xəbərdarlıq olur. Ona görə də hesab edirəm ki, verilmiş ərzə təmin olunmalıdır. Hakim kimdir? Nəsib rayon məhkəməsinin hakimi Kəlalə xanım Həsənov. Əziz bəy, bunu siz Azərbaycan mediasına azad, müstəqil media baskı kimi dəyərləndirirsiniz yoxsa? Bəli, bu bir mənalı olaraq baskıdır, mətbuat üzərində olan baskıdır. Mətbuat üzərində baskılar günü-gündən hələ də artırılmaqla davam edir. Son 19 oktyabr aksiyasında Kanal 13-ün iki əməkdaşının hüquq mühafizə orqanlarının zorakılığına məruz qalmış olması, dünənləri bizlə əməkdaşlıq eləyən Şirvan şəhərində Mir Sahib adlı əməkdaşın onun orada 30 sutka polisə müqavimət adından həbs olunması, 30 sutka verilməsi və mənim üzərimdə məhkəmə prosesi bir dəfə nəsə dəyişkənlik normal qəbul edirdim, iki dəfə qəbul edirdim. Nədir? Hər dəfəsində dəyişkənlik və bütün bunların hamısı baskının heç bir qeyri ad vermək olmaz buna. Mətbuat üzərinə baskıdır, medianın üzərinə baskıdır. Sakitləşdirmək, azad medianın məhv olunmasına gətirib çıxartmaq istəyirlər. Buna heç bir başqa ad vermək olmaz. Çünki özləri oturublar, illərlə oturduqları patisiyalarını buraxmayan korrupsiyonerlərdilər. İndi də burada məhkəmə sistemini qoymurlar işləsin. Bütün məhkəmə sisteminin hamısında problemlər var. Bunu mən demirəm, bunu həmişə hamı deyirdi. Və bütün mətbuata bu aid məsələdir ki, bütün Azərbaycan məhkəmə sistemi təpədən dırnağa korrupsiyanın içindədir. Bəsdir, nə bu qədər olmaz axı? Nə eləyəcəksiniz? Nəyə düşünürsünüz? Noyabrın 5-ni yenidən gətirmişim. Başqa eləyə biləcəyimiz bir şeydir. Yəni, bunlar o həddə gətirib çıxardırlar ki, canından gedib bezib intihar mı eləməliyəm? Üç dəfə nədir? Hər dəfəsində nə baş verir bunun hər dəfəsində? Bu qədərmi? Nə qədər göstəriş əsasında işləmək olar ki, kimdənsə göstəriş alsınlar işləsinlər? Sağ ol. Çox sağ ol.
İnşallah. Sağ ol. Söz olan varsa desin. Lamiham, sözünüz var. Lazım olan sözlər əzməlidir. Heç nə demirəm. Həqiqətən insanlara psixoloji baskıdır. Siz Əvəz bəy, yəni söhbət burdan ondan gedir ki, insanın, hər bir insanın əsəblərini tarıma çəkməklə insanları özlərindən saxlamaq istəyirlər. Mən sipariş əsasında həbs olunmuş olmaq, məhbus həyatda şərti azadlıqda olmaq. Bunların hamısı ssenarinin tərkib hissəsi olaraq da sanki mən görürəm. Bu formadadır. Çünki siyasi sifariş əsasında həbs olunmuş heç bir təqsiri olmayan insanın illərlə əziyyət çəkə-çəkə gəlməsi, bir il həbs həyatı yaşaması, il yarım ondan sonra yenidən bu şərti məhkumluq həyatını yaşaması, hansı burada ədalətdən söhbət edirlər? Yəni bunu mənim deməyim belə artıqdır. Yəni sizi baxanda görünür. Sizi həbs elətdirənlər, sifarişi verənlər hələ yerlərindədirmi? Dimdiklərim deyirsiz. Administrasiyadan gəlib heç şübhəsiz ki bu problemlər mənim üçün. Və hələ də mən hesab edirəm mənim sifariş verdiyim olan adam orada durur. Ona görə də məhkəmələr hər dəfə 8 dəqiqə. Yəni yarım saat bundan əvvəl deyirdilər məhkəmə olacaq, indi deyirlər ki məhkəmə olmayacaq, prokuror gəlməyib, dövlət tamçısı yoxdur. Necə yəni dövlət tamçısı yoxdur burada? Yarım saat əvvəlcədən bilinmirdi, dövlət tamçısı gələcək, gəlməyəcək deyir. Gəlib-gəlməməsə məlum məsələ idi bunun. Sadəcə olaraq bunlar demirlər və gözlədirlər, yəni ən son həddə qədər də gözlədirlər burada ki, hə, gözlə gələn indi məhkəmə olacaqdır, o psixoloji basqının altında sən ol günün, sonra nəticə etibarən dəyişik, yəni hələ kəs gəlməyib, çıx keçindim məşğul. Təşəkkürlər, sağ olun. Geçmiş olsun. Çox sağ olun.